Mövludun bizlərə mübarək olmasına, xanım Zəhra salamunla əleyhanın pak və müqəddəs ruhuna salavat zikr eləyək. Allaha and verək xanım Zəhra salamunla əleyhanın ehtiramına, Allah hər iki dünya saadət və xoşbəxtliyin bizlərə nəsib eləsin. Bizləri bu məktəbdə, bu dində, bu əqidədə sabit qədəm qərar versin. Allah xalqımızı, millətimizi, özümüzü, əhləyalımızı İslamda əhl-i beyt yoluna hidayət eləsin. Zamanənin imamı Hazreti İmam Mehdi sahibəl əsri və zaman əccərəllahu ta'ala fərəcəhu şərifin Allah xanımın ehtiramına zuhurun təcil eləsin. Ağanın zuhurunun təcilliyinə və bu günlərin bizlərə mübarək olmasına xanım Zəhranın pak və müqəddəs ruhuna salavat zikr eləyək. Allahumma salli ala Muhammadin wa ali Muhammad. A'udhu billahi minash shaytanir rajim. Bismillahir Rahmanir Rahim. والتين والزيتون وطور سينين وهذا البلد الأمين لقد خلقنا الإنسان في أحسن تقويم ثم رددناه أسفل سافلين وعملوا الصالحات فلهم أجر غير ممنون لقد خلقنا الإنسان في أحسن تقويم ثم رددناه أسفل سافلين الذين آمنوا وعملوا الصالحات فلهم أجر غير ممنون فما يكذبك بعد بالدين يا ليس الله أليس الله بأحكم الحاكمين.
Aleyhissallahu bi ahkemil hakimin. Allahu ekber فصل لربك وانهر. بسم الله الرحمن الرحيم. إنا أعطيناك الكوثر فصل لربك وانهر. إن شانئك هو الأبتر. فصل لربك وانحر. إن شانئك هو الأبتر. صدق الله العلي العظيم. اللهم صل وسلم وزد وبارك على رسول الله وآله الأطهار. على رسول الله وآله الأطهار. صلوات پیغمبر زمان. اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين والعاقبة للمتقين والصلاة والسلام على سيدنا ونبينا وطبيب قلوبنا وشفيع ذنوبنا أبي القاسم محمد صلى الله عليه وآله الطيبين الطاهرين ولعنت الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. أما بعد، قال الله تبارك وتعالى في كتابه الكريم: بسم الله الرحمن الرحيم. إنا أعطيناك الكوثر فصل لربك وانحر إن شانئك هو الأبتر. صدق الله العلي العظيم. محترم عزيز مولودا جلان Dəyərli qardaşlar, analar, bacılar, möminlər, möminələr, Allah bu rəhmət, bərəkət, məğfirət dolu günü hamımıza mübarək eyləsin inşallah. İmam-ı Zaman ağa başda olmaqla bütün hamımızın gözü aydın olsun, bayramı mübarək olsun. Təbrik deyirəm hamımıza, məxsusən bugün analar günüdür, bugün xanımlar günüdür, qızlarımızın günüdür, bacılarımızın günüdür, bibilərimizin, xalalarımızın. Bütün xanım Fatimə-i Zəhra salamlı əleyhəyə məhəbbəti, eşqi olan xanımlarımızı, ana bacılarımızı bu bayram münasibəti ilə təbrik edib, bayramınız mübarək olsun deyirəm inşallah. Mən ki, natiqlər gələcəklər, çıxış edəcəklər, söhbət edəcəklər, bizim Azərbaycanımızda özünün dəsti xətti olan, nəinki Azərbaycanımızda, bəlkə türk dilli dünyada özlərinin dəsti xətti olan və
Azərbaycanımızda ilk Əhl-i Beyt məddahları, Azərbaycanın ilk Əhl-i Beyt məddahları, ilk Əhl-i Beyt ilahilər qrupu, Hacı Yaşar Gil, Hacı Nasir Gil, gözəl qardaşlar, dəyərli bizim cavanlarımız, ustadlar öz dəyərli vaxtlarından ayrıblar, gəliblər bayramı bizlə birgə qeyd eləməyə. Allah Taala onların da vücudlarını bibəla eləsin inşallah. Hər kəs ki Allah yolunda, Quran yolunda, Əhl-i Beyt yolunda xidmət edir, Allah Taala canlarını salamat eləsin inşallah. Xanım Fatimə Zəhra Sələmullahiha elə böyük bir varlıqdır ki, əzəmətli bir varlıqdır ki, yəni insan var, onu bir yöndə tərifləmək məcburiyyətli olsun. Çünki onun bir xüsusiyyəti görürsən ki, daha çox yaxşı olur, gözəl olur və insanlar başlayırlar o sahədən onu tərifləməyə. Məsələn, insan var, onun zahiri gözəlliyi var, onu gözəlliyinə görə tərifləyirlər. İnsan var, onun qolunda güc var, gücünə görə tərifləyirlər. İnsan var, onun gözəl bəlağəti var, nitqi var, onun nitqinə görə tərifləyirlər. İnsan var, onun belə deyək, yaxşı qohum əqrabası var, ona görə onu tərifləyirlər. Xanım Fatimə Zəhra Sələmullahiha-nı istəsək, bu çərçivəyə salsaq, biz ona qarşı haqsızlıq, ədaləsizlik etmiş olarıq. Xanım Fatimə Zəhra Sələmullahiha elə bir varlıqdır ki, bütün məqamlarda əzəmət yüksəliş zirvəsidir. Biz baxırıq Qur'an-ı Kerimdə, dünən biz söhbət elədik, ailə haqqında möizəmizdə danışdıq. Baxın, ailə nümunəsinin ən bariz nümunəsi xanım Fatimə Zəhra Sələmullahiha İmam Əli Əleyhissəlamın ailəsidir. Və xanım Fatimə Zəhra Sələmullahihanın şəninə nazil olan Kövsər surəsi. Bir insan haqqında bir gün danışarsan, 5 gün danışarsan, 10 gün danışarsan, 1 il danışarlar, 2 il danışarlar, 10 il danışarlar, 100 il, axır bu insanların yaddaşından silinməlidir də. Amma baxın, xanım Fatimə Zəhra Sələmullahihanın Allah Taala onun şəninə nazil elədiyi Kövsər surəsində nə buyurur? Buyurur ki, İnna ateyna kal kavsar. Biz sənə Kövsəri əta elədik. Kövsər bir çox mənaları var. Ən məşhur mənası nədir? Cənnətdə axan süddən ağ, baldan şirin dadlı bir çayın adıdır. İnsan içdiyi də doymaq bilmir. Nə içən doyur, nə də ki çaydakı su tükənir. Bu xanım Fatimə Zəhra Sələmullahiha ona bənzədiblər. Nə qədər danışan insan da bundan doymur, eşidən insan da bundan doymur. İkinci xanım Fatimə Zəhra Sələmullahihanı Qur'an-ı Kerimdə Qədr surəsi ilə müqayisə ediblər. Biz istəyirik danışaq, xanımı təqdim edək, tanıtdıraq. Bəzən görürsünüz, möizə edənlərin danışıqlarına, xatiblərin danışıqlarına baxsanız, təkrar-təkrar danışılır. Görürsünüz, bu xatib, bu möizə edən, bu alim, bu ruhani, bu ilahiyyatçı burada danışıb, başqa yerdə də görürsən ki, həmən şəkildə bir neçə söz dəyişmək şəkili ilə orada da o təkrarlanıb. Amma səndə bu ikrah hissi yox, əksinə bir qədər də məhəbbət yaradır. Yenə şövqlə o möizəyə, o sözə, o söhbətə qulaq asırsan. Və xanım Fatimə Zəhra Sələmullahihanı həm də Qədir gecəsinə bənzədiblər. Dünən söhbətimdə də dedim, xanım Fatimə Zəhra Sələmullahihan mihrabda, ibadət mihrabında, namaz qılanda göy aləmində asiman əhli, səma əhli deyir, yerdən bir gözəl parıltı, günəş misalında, ay misalında, ulduz misalında, necə ki göydəki ulduzlar, ay, günəş yer aləminə nur saçar, xanım Fatimə Zəhra Sələmullahiha da ibadət mihrabında olanda göy aləminə, asiman əhlinə, səma əhlinə nur saçar. Belə bir xanım olubdur. Yəni bu xanım haqqında saatlardan danışsaq və alimlər onu Qədir gecəsinə bənzədiblər. Bu xanımı dərk eləmək çox çətindir. Başa düşmək, anlamaq. O qədər sirli bir xanımdır. Məsumlar hamısı sirlidir. Amma xanım Fatimə Zəhra Sələmullahiha üçün buyurublar ki, Qədir gecəsidir. Niyə? Çünki Qədir gecəsində nazil olan ayələr İnna anzalnahu fi leylatil qadr və ma adraka ma leylatul qadr. Biz Qur'anı Qədir gecəsində nazil etdik, sonra nə buyurur? Və ma adrakı, sizin dərkinizdən, idrakınızdan kənardır Qədir gecəsi.
Siz istəsə də onu dərk edəsiniz, onu dərk edə bilməzsiniz. İdrakdan kənardır Qədir gecələri. Və Qədir gecələri də gizli bir gecədir, sirli bir gecədir ki, o Ramazanın son 10 gününün içində gizlənib. Necə ki, və ma ədraka ma leylatul qadr, Qədir gecəsi nədir? Biz onu bilməri, düşünə bilməri, bizim dərkimiz, idrakimiz ona çatmaz. Və sonradan bir ayədə bizə kömək edir ki, leylatul qadri xayrun min əlfişə. Qədir gecəsi min aydan üstündür. Baxın, bizim burada əyləşdiyimiz bu saatlar, bu dəqiqələr, bu anlar, İnanın, min saatlardan, min aylardan, min günlərdən üstündür, min illərdən üstündür. Bu bir fürsətdir, xanım Fatıməyə Zəhra Sələmül Əliyanın mövlud günləri bizim üçün bayramdır. Biz bu günləri hər dəfə, hər il qeyd edirik, hər il bu bayramda bir təravət var, bir eşq var, bir coşku var, bir sevincisi var, bir məhəbbət var, bir istilik var, bir hərarət var. Allahdan arzumuz, istəyimiz bu olsun ki, Allah-u Teala Bu gözəl günləri bizə çox görməsin inşallah. Necə ki, bugün xanım Fatıməyə Zəhra Sələmül Əliyanın nuruna, işığına biz cəm olmuşuq. Allah Teala bizi qiyamətin günündə də xanım Fatıməyə Zəhra Sələmül Əliyanla 14 məsumla qonşu qərar versin inşallah. Mən bir daha analarımızı, bacılarımızı bu gözəl bayram münasibəti ilə təbrik edirəm. Məclisimizdə, mən yenə deyim, ilahiyyatçılarımız olacaq, Əhl-i Beyt məddahlarımız buradadır. Azərbaycan Respublikası Dini Qurumlar üzrə İşlə Dövlət Komitəsinin Sumqayıl Şimal Bölgə üzrə nümayəndəsi buradadır, Ülvi müəllimdir. İnşallah onlar da təbriklərini deyəcəklər. Bu məclisdə hər kəs ki, nəno əziyyət çəkir, zəhmət çəkir, xidmət edir. Göstərdiyiniz hər xidməti inşallah qiyamətin günü sizin zəxirəviz olsun. Allah Teala sizin etdiyiniz əməlləri qəbul eləsin. Allah Teala hər kəs bu adət, ənənəni, bu missiyanı bizim üçün qoyub gedib Allah Teala onları da rəhmət eləsin. Allah Teala bizə o qədər güc, qüvvət, elm versin ki, biz bunu bu şəkildə gələcək nəslə çatdıra bilək. Allah Teala ölkəmizə, məmləkətimizə, dövlətimizə sülh, əminəmanlıq, mehribanlıq, bol-bol hələl ruzi inayət eləsin. Mən həmişə demişəm, yenə də deyirəm, bəlkə inanclı insanlar qədər vətənpərvər mən ikinci bir insan görə bilmərəm. Çünki hər bir sahədə biz baxsaq, inanclı insanlar çox böyük zirvələri fəth etmişlər. Həm şəhidlik məktəbində, həm vətənə xidmətdə, dövlətdə xidmətdə, dinə xidmətdə biz həmişə öncül olmuşuq, qabaqcıl olmuşuq və bizim ən böyük arzumuz, ən müqəddəs arzumuz bu bayram günündə odur ki, gün o gün olsun işğal olmuş torpaqlarımız düşmən tapdağından azad olsun inşallah. Üç rəngli bayrağımızı Allah Teala nəsib eləsin ki, Qarabağımızda sancmağı Allah Teala bu millətə, bu xalqa, bu Fatimə sevərlərə nəsib eləsin inşallah. Peyğəmbər, Ali Peyğəmbərə sələvat edəyək inşallah. Salli ala Muhammed və Salamu aleykum və rəhmətullah və bərəkatuh. Allah sizi var eləsin, Allah köməyiniz olsun, Allah sizləri hifz eləsin. Elə mən Yaşar mənim, siz gedəcəksiniz, deyəsən, sizdə tezdir. Fəruq, siz təbrik ediniz, Ülvi müəllim təbrik edəsin. Bir qısa təbrik edin, sonra bir qısa təbrik olsun ki, bu Əhl-i Beyt məddahlardan istifadə edin. Hürmətli möminlər, hürmətli möminələr, bugünkü bayram münasibətlə sizləri mən təbrik edirəm. Çox əlamətdar bir gündür. Rauf qardaşdan da minnətdarlığımı bildirirəm ki, o belə əlamətdar günləri xüsusi bir coşqu ilə, gözəl bir təşkilatçılıqla həyata keçirir. Bəli, belə günlərin yaşadılması, belə günlərin anılması eyni zamanda bizim dini dəyərlərimizin qorunub saxlanılmasına çox böyük töhfə verir. Özünün də qeyd elədiyi kimi bu ənənələr, bu dəyərlər qorunub saxlanmalı və özümüzdən sonrakı nəsillərə də, gənclərə də öyrətməliyik. Çünki bizim dövlətçilik qayəmizin əsas prinsiplərindən biri də dini dəyərlərimizin yaşamasıdır, var olmasıdır. Bəli, belə bir gündə əsas deyə biləcəyimiz, arzu edə biləcəyimiz odur ki, hər birimiz sağlam, savadlı
qız övladları yetişdirib cəmiyyətə təqdim etməliyik ki, onlar xanım Fatimə timsalında əsl ana nümunəsi ola bilsinlər, əsl qız övladı nümunəsi ola bilsinlər. Bilirsiniz, insanlıq tarixində Peyğəmbərimiz elə bir yol, elə bir xətt müəyyənləşdirib ki, və bu cığırın açılması elə bir tarixi dönəmə təsadüf eləyib ki, dünyada bir insanlıq böhranı var idi. Dünyanın bir çox ərazilərində, bir çox bölgələrində əsrlərlə insanlar qul kimi alınıb, qul kimi satıldığı bir dönəm var idi. Və belə bir dövrdə insanlığı bir böhrandan qurtarmaq üçün bir cığır açmış oldu. Və belə bir tarixi dönəmdə Allahın biz bəşər övladlarına bəxş elədiyi böyük bir lider, böyük bir peyğəmbər, böyük bir dövrünün böyük bir şəxsiyyəti, belə bir insanın övladı olmaq, belə bir insanın övladı olmaq və eyni zamanda həmin o cığırla gedən o insanlıq yolunu, əsl insanlığı ali mərtəbəyə qaldıran bu ideoloji xətti əzmlə davam elətdirən, qətiyyətlə davam elətdirən İmam Əli kimi bir böyük bir şəxsiyyətin, imamın həyat yoldaşı ola bilmək bu çox çətindir. Tarixə biz nəzər salanda görürük ki, zülmə qarşı mübarizə aparanların, böyük bir ideoloqların həyat təcrübəsində biz fikir verəndə görürük ki, nə qədər acınacaqlı həyat yaşayıblar. Bu acınacaqlı həyat, bu böhranlar, bu təzyiqlər onların övladlarından, xanımlarından, həyat yoldaşlarından da yan keçməmişdir. Məhəmməd Peyğəmbərin qarşılaşdığı nə qədər təhdidlər olub, nə qədər problemlər olub ki, təbii ki, bunun ailəsi də, bunun qızı da bu çətinlikləri görüb, bu çətinlikləri yaşamalı olub. Eyni zamanda imamın həyat yoldaşı kimi, elə bir imamın, elə bir təlatümlü dövrdə qətiyyətindən dönməyən, iradəsindən dönməyən, daim mübarizələrdə həyatı keçən bir şəxsiyyətin həyat yoldaşı olmağın özü bir çətin bir funksiyadır. Və eyni zamanda İslam adlı böyük bir eşqi tarixin elə bir səlnaməsinə çevirmək ki, o heç bir vaxt unudulmayacaq, Kərbəla müsibətinin əsas obrazı olan İmam Hüseyn kimi bir tarixi bir şəxsiyyət deyərdim həm də mən. Onun anası olmaq. Siz fikir verirsiniz mi? Yəni mən bu sadalıqlarımda xanım Fatimə özündə nə qədər ali o dəyərləri özündə ehtiva edib. Və biz möminlər də, biz müsəlmanlar da nümunə götürməliyik. Necə bir nümunə götürməliyik? Bəli, bayaq qeyd elədiyim kimi, savadlı, vətəninə, dövlətinə, milli dini dəyərlərinə bağlı tam bir yetişkin qız övladları böyütməyə nail olmalıyıq ki, onlar İmam Əli kimi onun nümunəsində olan alt ərən igidlərimizə sözün əsl mənasında yar ola bilsin. Elə bir xanımlar, elə bir qız övladları yetişdirməliyik ki, onlar xanım Fatimə Zəhra nümunəsində gözəl qız övladı ola bilsin. Və elə bir xanımlar, elə bir qız övladları yetişdirməliyik ki, onlar bizim böyük bir cəmiyyətimizi, deyin ki bizim, elə bir dünyada elə bir cəmiyyəti formalaşdıra bilsin ki, elə bir düşüncələri bəşər tarixinə bildirə bilsin ki, orada terror, orada dini irqi ayrı seçkilik, orada qeyri-humanist prinsiplər olmasın. Məhz buna nail olmaq üçün birinci öz cəmiyyətimizi, sonra da böyük bir bəşəriyyətin bir parçasıyıq. Böyük bəşəriyyətimiz üçün layiqli övlad yetişdirməyi, tərbiyə etməyi bacarmalıyıq.
Buna eyni zamanda müsəlman olaraq biz borcluyuq. Bu bizim üzərimizə olan çox böyük bir borcdur. Allah rəhmət eləsin. Hacı Zeynalabdin Tağıyev nə deyirdi? Deyirdi ki, bir oğlanı oxutdurarsan, bir nəfəri ictimaiyyətə qazandırarsan, cəmiyyətə qazandırarsan. Amma bir xanımı, bir qız övladını tərbiyə edərsən, oxutdurarsan, bir cəmiyyəti xilas etmiş olarsın. Bu günlərin vətənpərvərlik eşqində olsun istəyirik gənclərimiz. Bu o vaxt ola bilər ki, o vaxt ola bilər ki. Bax, elə xanım Fatimə nümunəsində bir ana yetişdirə bilək. O ana ancaq elə bir övlad tərbiyə edə bilər ki, o dini nədir bilsin, o milli mənəvi dəyərlər nədir bilsin, dövlət nə olan nədir bilsin, millət nədir bilsin və onun uğrunda lazım olarsa mübarizə aparmaq, savaşmaq, qan tökmək, canından keçmək nə olduğunu bilsin. Və bizim öz tariximizdə də bizim millətimizin, xalqımızın tarixindən gələn, o ictimai fəlsəfi dünya görüşündən gələn bir mədəniyyət, eyni zamanda dinimizdən gələn bir mədəniyyətdir ki, Azərbaycanda bu günləri ayrı-ayrı strukturlarında, dövlət qurumlarında, xəstəxanalarımızda, məktəblərimizdə öz peşəkarlığı ilə, öz savadı ilə, öz bacarığı ilə bu nümunəni öz həyatında yaşatdıra bilən, xanım Fatimə nümunəsini öz həyatında yaşada bilən qızlarımız var, xanımlarımız var, ana-bacılarımız var. Onların qarşısında baş əyirəm. Allah onları var eləsin. Bugün onlarla yanaşı, eyni zamanda biz kişilərin də bayramıdır. Çünki bizim başımızın tacı olan xanımların xoş günü, gözəl günü, eyni zamanda bizim də xoş günümüzdür, bizim də bayramımızdır. Təşəkkür sizə təbrik edirəm. Minnətdaram diqqətinizə görə. Çox sağ olun. Ya Allah. Muhammed Ali Muhammed'e salavat zikredə inşallah. Bismillahirrahmanirrahim. Allahumma inna es'aluka bihaqqi Fatimata ve bihaqqi abiha ve bihaqqi ba'liha ve bihaqqi baniha ve sirril mustafta'i fiha ve sallallahu ala Muhammedin ve ali Muhammed. Bismillahirrahmanirrahim. Gözəl, mübarək gün münasibəti ilə ilk növbədə İmam Zaman ağaya mübarək təbrik ərz edirəm. Ondan sonra xanımların bayramıdır. Xanımların salamlayıb bayramınız mübarək olsun və siz dəyərli müminlər bayramınız mübarək olsun deyirəm. Gələn qonaqlarımıza salam, təbrik deyirəm. Allah sizlərdən razı qalsın. Məclisin təşkilatçılığı, maddi, mənəvi dəstək şəhərkəs olub. Allah razı qalsın. Hacı Rauf qardaşımızdan Allah razı qalsın təşkilatı işlərdə. Allah Taala sizlərdən razı qalsın ki, gəlib oturub bu məclisə nuraniyyət bəxş etmişsiniz. Bu məclisə sevgi bəxş etmişsiniz. Sizlər Əhl-i Beyt sevgisi ilə gəlib oturmuşsunuz və sizlər varlı bir şəxslərsiniz. Necə? İmam Cəfər Sadiq əleyhissalamın yanına bir nəfər gəlir, imama buyurur ki, Yəbunər Rəsulallah, ənə fəqir, mən fəqirəm, mən kasıbam, yoxsulam, heç nəyim yoxdur. İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, əntəl ğəni, sən ğənisən, sən varlısan, kasıb deyilsən. Deyir ki, ya imam, imkanım yoxdur, çatdıra bilmirəm, borc içindəyəm. İmam buyur ki, xeyr, sən varlısan, sən kasıb deyirsən. Ondan sonra imam deyir ki, sənin qəlbində biz əhl-i beytə olan məhəbbət, sevgi ki var, onu sənin əlindən alsalar, desələr ki, ver onu, onun müqabilində biz sənə 1000 milyon dinar veririk. Razı olarsan, dedi, xeyr. Hər nə versələr də mən heç nəyə razı olmaram. Bütün dünyanı da versələr, desələr ki, siz əhl-i beytə olan məhəbbəti dəyişin bu dünya malı ilə, ona razı olmaram. İmam buyurur ki, elə isə sən varlısan.
əhl-i beyt məhəbbəti ki var sənin qəlbində, sən varlısan, sən zənginsən. Sizlər ki burada oturmuşsunuz, sizlər zəngin, varlı insanlarsınız. Çünki əhl-i beyt məhəbbəti qəlbinizdə var, gəlib belə məclisdə oturub məclisi nuraniləşdirirsiniz. Xanım Fatimə-i Zəhra əleyhəssalamın mövlududur. Xanımın bir neçə ləqəbləri, künyə, adları olub. Arxamda olan bu plakatda, məsəl üçün, onun bir neçə adları var. Bir neçə adları var, hələ məsəl üçün, burada da yoxdur, amma qeyd olunub tarixdə. O adlardan biri də mübarəkədir, mübarəkə. Mübarək ərəb sözüdür, elə bizim dilimizdə də işlənir, bərəkətli mənasındadır. Xanım Zəhranın ləqəblərindən biri mübarəkə idi. 18 il ömür sürməsinə baxmayaraq, bərəkətli bir ömür, həyat tərzi keçirmişdi. Onun bərəkətindən mən bir misal çəkim. İslamın böyük alimlərindən Şeyx Abbas Qumi, Allah rəhmət eyləsin. Bir neçə kitab yazıb, bu kitabların içində ən məşhur olan kitabı Məfatül Cinan kitabıdır. Bütün ziyarətnamələrdə o kitabdan var, Məfatül Cinandan var, bizim məsciddə də var. 1340 səhifədən ibarətdir. 1340 səhifədən ibarətdir, 1310 mövzudan danışılır ziyarətnamələr, hər ayın məxsusu duaları, zikirləri. Şeyx Abbas Qumi bütün bunların hamısını cəmləşdirib, İslam dünyasında ikinci bir kitab yoxdur ki, onunla müqayisə olunsun toplumlu şəkildə. Ziyarətnamə dualardan söhbət gedir. Heç bir kitab nədir? Bu cür cəm şəkildə olan, toplumlu şəkildə duaların, ziyarətnamələrin ki var, onunla müqayisə oluna bilməz. Bütün bunların hamısını cəmləşdirib və bu cür qeyd edir ki, mən bunları cəmləşdirdim və niyyətim bu cür oldu ki, bu kitabı yazıram, hədiyyə edirəm xanım Fatiməyə. Onun bərəkətindəndir, bugün o kitab da aramızdadır. Nəql olunur ki, bir nəfər alimlərdən biri xəstə idi, ağır vəziyyətdə idi. Böyük ariflər, alimlər yığışdılar onun evinə və belə məsləhət oldu ki, bir stəkan suya mübarək Qur'an-ı Kerimdən Fatihə surəsi oxunulsun, hər nəfəsdə bir hikmət var deyə suyu versinlər həmən olan xəstə olan alimə. Hamı gəlib bir stəkan suya başladı Fatihə surəsindən oxumağa. Deyir, növbə mənə çatanda Şeyx Abbas Qumi deyir ki, dedim ki, mümkündür ki, mənim dilimdə bir yalan çıxmış olar, bir səhv danışmış olaram. Mənim dilim mümkündür ki, qüsurlu olsun. Amma deyir ki, mən öz barmağımı o suya salıram, çünki mənim barmağım bir ömür əhl-i beyt üçün çalışıb. Əhl-i beyt üçün yazıb. Öz barmağını həmən stəkan suya salır, qarışdırır, verirlər alimə, alim içir, xəstə ölüm ayağındaydı, sağalır, şəfa tapır. Həmən o barmağında ki, deyirdi ki, əhl-i beyt üçün çalışmışam, bərəkətdən idi. Xanım Fatimənin bərəkəti idi. Böyük alimlərdən olan, ötən əsrin böyük alimlərindən olan Ayətullah Fazil Lənkərani, Allah rəhmət eyləsin, deyir ki, mənim bir əməlim yoxdur. Amma qiyamət günündə buna ümidvaram ki, haçan ki xanım Fatimənin adı çəkilirdi, qeyri-ixtiyarsız gözümdən yaş axırdı. Bu qədər məhəbbətim vardı. Buna mənim gümanım var. Fatimə-i Zəhra əleyhəssalamın adlarından biri ki, mübarəkədir. Bundan əlavə bunu da qeyd edim, inşallah yekunlaşdırım. Gələn qonaqlar da var inşallah. Hədiyyə gözəl bir şeydir. Əli əleyhissalam buyurur ki, hədiyyə verin bir-birinizə. Hədiyyə qəlbləri bir-birinə isinlişləşdirir, yaxınlaşdırır qəlbləri. Bir-birinizə hədiyyələr verin. İnsan nə qədər qarşı tərəfə hörmət çox edirsə, hədiyyəsini də görürsən, daha dəyərli, qiymətli edir. Hədiyyənin böyük-kiçiyi olmaz. Amma bir də var, aləmlərin sahibi aləmlərə rəhmət olan peyğəmbərə bir hədiyyə verdi. Aləmlərin sahibi aləmlərə rəhmət olan peyğəmbərə bir hədiyyə verdi ki, gözəl, dəyərli bir mənəvi hədiyyə. Hədiyyə nə idi? İnna a'taynakal kavsar.
Həqiqətən biz sənə Kövsəri verdik. Hədiyyə Peyğəmbərə verilən Allah tərəfindən hədiyyə buydu. Kövsər də nədir? Kəsrat, yəni çoxluq mənasındadır, bərəkət mənasındadır. Və sözümün əvvəlində də qeyd etdiyim kimi, xanım Zəhranın ləqəblərindən biri mübarəkədir, bərəkətli mənasındadır. Bu da özünü təcəllə tapır, həmən Kövsər surəsindədir ki, Allah da Allah gözəl, bərəkətli bir hədiyyəni Peyğəmbərə verdi. Bir daha inşallah bayramınız mübarək olsun, gələn günlərimiz xeyrə mübəddəl etsin. Xanım Fatimə-i Zəhra aleyhəssalamın müqəddəs pak ruhuna yad edək, salavat zikr edək inşallah. Bismillahirrahmanirrahim. Biz də Əhl-i Beyt Məddahlar qrupu Allah. Öz adımızdan bu gözəl bayramı Fatimə-i Zəhra salamunla aleyha bu gözəl mövlüd günlüyü, mövlüd bayramını təbrik edirik Sumqayıt cəmaatına, bu ətraf cəmaata inşallah burada iştirak edənlərə bu gözəl bayramda təşəkkür edirik. Sumqayıt Cümə Məsidinin cəmasının sədri Hazırav qardaşımıza, Hazırav axundumuza və onunla çiyin-çiyinə burada iştirak edən, burada fəaliyyət göstərən bütün mömin qardaşlarımıza, alimlərə və ətraf yerlərdən bura gələnlərin hamısına alimlər başda olmaqla bütün möminlərimizə, hətta Hacı Yaqın anabazılarımız da var orada, bəli, onların bayramıdır, onları da təbrik edirik, neçə belə bayramlara çatsınlar, neçə belə bayramlara çatıq inşallah, Allah mübarək eləsin, bir dənə ucalı salavat zikr eləyək. Ey Fatime-i Zehra, ey Fatime-i Zehra, sen Nur-i Mustafa sen, sen Nur-i Mustafa sen. Hüseyin'in poştibani, Hüseyin'in poştibani, Mavder-i Mustafa sen. Madəri Müştəfa sən. Sən doxtəri Peyəmbər, sən doxtəri Peyəmbər. Hər ki cəhanə zinət, hər ki cəhanə zinət. Sən zəqbəri zənanan, sən rəqbəri zənanan. Sən ismət-ü xəyasən, sən ismət-ü xəyasən. Ey Fatime-i Zəhra, ey Fatime-i Zəhra, sən Nur-i Mustafa sən, sən Nur-i Mustafa sən. Hüseynin poştibani, Hüseynin poştibani, Mavder-i Müştəba sən, Mavder-i Müştəba sən. Sən aşıqi həqiqət, sən nuri eyni mütləq. Sən aşıqi həqiqət, sən nuri eyni mütləq. Sən zat-ı fakir rəqbər, hər dərlərə dəva sən. Hər dərlərə dəva sən, sən aşıqi həqiqət, sən aşıqi həqiqət, sən nuri eyni mütləq, sən nuri eyni mütləq. Sən zat-ı paki rəqbər, hər dərlərə dəva sən, hər dərlərə dəva sən. Ey Fatime-i Zəhra, ey Fatime-i Zəhra, sən Nur-i Mustafa sən, sən Nur-i Mustafa sən. Hüseynin poştibani, Hüseynin poştibani, Mavder-i Müctəba sən, Mavder-i Müctəba sən. Salam olsun sənə,
Fatime-i Zehra. Resul-i Ekrem'e Hakk'ın atası Fatime'dir. İmam sülalesinin müftedası Fatime'dir. Onunla verdi şeref, onunla taptı şerefet. Hanimani Peygamber iki imami, on bir imami azizin anası Fatime'dir. Viladetiyle verip Şevk Han ebadesine ürekte Ekmerim ürekte Ahmediye Mahmud Ziyasiyem Fatime duyur Eden hediye Fakiren Erusi köyneyini Ay Zehra sevenler Geyen bu dağrıda cennet libası Fatime duyur Eder Meleklere tenzim Gören olur mu bu cür Alem içre engli gicap Mezar gizli kalan din fedası Fatime duyur Gören olur mu bu cür Alem içre engli gicap Mezari Gizli kalan din fedası Fatime'dir Oruğ paça hitabe Şefaatin isteyim Bu derli milletin enver Devası Fatime'dir ya Zehra Ya Mevla ya Hazreti Zehra şanına bir ucalı salavat istiyorum sana. Halk-ı alem sebebi Hazreti Zehra daimiş. Halk-ı alem sebebi Hazreti Zehra daimiş İki dünya evinin ziyneti Zehra daimiş Çare yok Çare yok ümmetem gelmezse kıyamet hanımı Deme mahşer gününün hürmeti Zehra daymış Ey emoğluyum özelinle Bana bir kuslu dedim Alemin derdü gamim Mühneti Zehra daymış Tanrının şiirine tapşırdı Hüseyin'le Hasan'im Analar merhametim Şefkatim Zehra deymiş Etti öz canını bir gün Şeh Merdanem
fədayəm. Etdi öz canını bir gün Şah-ı Mərdanə fəda. Neçə mərdanələrin qeyrəti Zəhra deymiş. İncə qəlbi ata hicranınə tab eyləmədim. Salih övladilərin xiffəti Zəhra deymiş. Ona gəl, gəl dedi Peyğəmbərim ez. Ona gəl, gəl dedi Peyğəmbərimiz, vaxtı yetib. Ali dərgəhdə beləyəm həsrəti Zəhra deymiş. Nabina olayar, dəxna məhrəm idi yol pakayar. Yetdi yer, yetdi göyün, İsməti Zəhra deymiş. Üzünün üzünün nurunu gördükdə mələklər çəkilər. Hikməti həşti behişt, xilqəti Zəhra deymiş. Ey könül tutisi, ey könül tutisi, hər şəkkərə meyl eyləmə kim mərifət məclisinin şərbəti Zəhra deymiş. Xabi qəflətdən oyan dahim, xabi qəflətdən oyan dahim, oyansın qələmin şeyri dürdanəsinin. Şərbətim, qiymətim, izzətim Şah Zəhra deymiş. Əzizim bahar olmaz ey Zəhra yaşıqları, əzizim ey bahar olmaz, qış getməsə bahar olmaz. Şəfaət istəyən kəslər hamımız möhtacıq, şəfaət istəyən kəslər Fatimədən kənar olmayaz. Ya Fatimətə Zəhra Seyyidətin Nisa il aləmin. Canı cananı Xudaya necə tərif eləyim, canı cananı Xudaya necə tərif eləyim. Nuri imanı Xudaya necə tərif eləyim. Ruhi reyhanı Xudaya necə tərif eləyim. Yəni Zəhranı Xudaya necə tərif eləyim. İki dünya şərəfi şöhrətimiz Fatimədir. İnşallah Fatimədirləri bahəm deyərik ki, İki dünya şərəfi şöhrətimiz, şənimiz, izzətimiz, dövlətimiz, məzhəbi mərtəbəyi, şöhrətimiz. Bilsin aləm bunu, Hüseyniyəmiz Fatimədir. Neynirik cənnəti biz, cənnətimiz. Gör nə gözəllər işi tutub dəm bugün.
yandı bize kutsa keder. Hem bugün sesle cinan sen hanımın, hem bugün hem de ki ayende denen ya Zehra. Mən deyirəm səndə denən ya Zəhra. Zikrədə çaldım deyişə halımız, qurban ola dövlətimiz malımız. Yom qiyam naməyə malımız, olmaya şər məndə denən ya Zəhra. Mən deyirəm səndə denən. Mislim əgər bu günün hansı gülüstandadır, Sure-i Kosərdir bu ayəsi Qurandadır. Hardadır sözsüz Zəhra aşiqləri, mən deyirəm Sumqayıtda Azərbaycandadır, Azərbaycandadır. O Fatimədir adı fələkdən uca, taati təqvada mələkdən uca. Ey adı mümin gəl ürəkdən uca, bir dəfə ömründə denən mən deyirəm səndə denən. Hər kim istər ki tapa hər iki dünyada nicat, xanım Zəhranın pak müdəhər ruhuna ucari qərar sələvat. Fatime, Fatime, ey peygamber balası, Hasan'ın, Hüseyin'ün, ey mengriban anası. Hamı desin. Fatime, Fatime, ey peygamber balası, Hasan'ın, Hüseyin'ün, ey mehri ananası, ey analar anası, analar rehnüması, ey analar anası, analar rehnüması. Sen Nuri Mustafa, hem ziyayı mürteza, Ruzi eşride mümin hilası Fatime. Sen Nuri Mustafa, hem ziyayı mürteza, Ruzi eşride mümin hilası Fatime. Fatime, ey peygamber, Hasan'ın, Hüseyin'in, Hasan'ın, Hüseyin'in, ey mehriban ana. Bir dozadan inşallah. Fatime, Hasan'ın, Hüseyin'in, ey analar anası, analar rehnüması, ey analar anası, analar rehnüması. Siddiqe Tahire mübarek Zekiye, Raziye Merziye, din ziyası Fatime. Siddiqe Tahire mübarek Zekiye, Raziye Merziye, din ziyası Fatime. Fatime, Fatime,
Sahiban Fatimə. Xanım Zəhraya layiqli inşallah. Həsənin, Hüseynin, Həsənin. Ay səsi və qurban. Ey analar anası, ey analar anası. Uzadan inşallah. Anası, ey analar anası. Analar rəhnəması. Dünyanın üqbanın sən yeganə xanımı. Hazıram bu yolda qurban edəm canımı. Dünyanın üqbanın sən yeganə xanımı. Hazıram bu yolda qurban edəm canımı. Fatimə, Fatimə, ey Peyğəmbər balası, Həsənin, Hüseynin, ey Məriban anası. Fatimə, ey ey analar anası, ey analar anası, analar rəhnəması. Ey analar anası, analar rəhnəması. Güllər açdı çəməndə, nərgüz gül yasəməndə. Sən dünyaya gələndə, ya Zəhra, ya Zəhra. Güllər açdı çəməndə, nərgiz gül yasəməndə. Sən dünyaya gələndə, ya Zəhra, ya Zəhra. Ya Zəhra, ya Zəhra. Ya Zəhra, ya Zəhra. Ya Zəhra, maşallah. Ya Zəhra, ya Zəhra. Bir dozadan. Ya Zəhra, ya Zəhra. Ya Zəhra, ya Zəhra. Ya Zəhra, ya Zəhra. Göylər nura qərq oldu, yerlər çeviklə doldu. Sən dünyaya gələndə, ya Zəhra, ya Zəhra. Yerlər sevizlə doldu. Sən dünyaya gələndə, ya Zəhra, ya Zəhra. Ya Zəhra, ya Zəhra. Maşallah, Zəhra köməyimiz olsun. Bu gün o göydə mələklər də deyir, ya Zəhra. İnşallah ya Zəhranı hamımız deyərik Allah qoysa. Bu gün o göydə mələklər də deyir, qəhvə, ay, günəş, cümlə fələklər də deyir, zülmüdən sınmış ürəklər də deyir, sahibi bağı fədəklər də deyir, səsələq cümlə cəqanə deyəyün, dərs ola pür cəqanə deyəyün. Bu gün ayol, bu gün o göydən
fələklərdən deyir. Ay günəş cümlə fələklərdən deyir. Zülmüdən sınmış ürəklərdən deyir. Sahibi bağı fədəklərdən deyir. Ya Mevla, sən salam cümlə cəhanə deyəyin. Dərs ola pür cavanə deyəyin. Eydi Mevludi, bətun zöhrəyi zəhranındır. Çün qədəm qoyduğu gün duxtəri tağanındır. O xanımlar xanımı, dünyəvi üqbanımdır. O gülü bağı nübüvvət dili tağanımdır. O gülü bağı nübüvvət dili Mövlanımdır. Bir cən təbriklə o şahə deyəyim. Bir cəl təbriklə o şahə deyəyim. Üst tutub yəni o mağə deyəyim. Kümdü zəhra kimi məxşərdə şəfaət eləsin. Kümdü Mövlasına zəhra tək itaət eləsin. Kimdir zəhra kimi Qur'an'a məhabbət eləsin. Sən də Qur'an'ınə xatir, biz də Qur'an'ınə xatir deyəyin. Dini imanınə xatir deyəyin ya zəhra. Gözəlim düşdü gözüm bir gecə ta gözlərimə. Ağ günüm oldu təsəddüq o qara gözlərimə. Səgah oxumasan bayram ahbar ruhu yəsi olmuyor. Bayramımız mübarək. Gözəlim düşdü gözüm bir gecə ta gözlərimə. Ağ günüm oldu təsəddüq o qara gözlərimə. Tellərindən açılan qəlbimi Allaha görə ya dodaqlar və qurban elə ya gözlər və ya İmam-ı Zəman sənin nənəvin ad günüdür səndən təbrik edirik bu cəmin adından. Ya Mevla Azizimən üləmə xalva qurban, üləmə xalva qurban, ürəfam xəlvəti və hükəman zülfü və heyran şu ərab gözlər və sən də şahi bir uzun kifri ilə qəlbi vüyar göydəki xeymələrin görsənə ha gözlər və zəhra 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 salamullahi əleyha zəhra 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 salamullahi əleyha Mövludun mübarək zəhra salamullahi əleyha Mövludun mübarək zəhra salamullahi əleyha zəhra zəhra
aleyha Zahra, Zahra Selamullahi aleyha Çağırın Mustafa gelsin Çağırın Mustafa gelsin Ali el-Mürteza gelsin Ali el-Mürteza gelsin Öz kızına belek tutan Hatice-i Kübra gelsin Öz kızına belek tutan Hatice-i Kübra gelsin Zahra, Zahra Selamullahi aleyha Zahra, Zahra Selamullahi aleyha Aziziyem bahar olmaz Kış gitmezse bahar olmaz Aziziyem bahar olmaz Kış gitmezse bahar olmaz Şefaat isteyen kesler Fatime'den kenar olmaz Şefaat isteyen kesler Fatime'den kenar olmaz Zahra, Zahra Selamullahi aleyha Zahra, Zahra Uzalı bir salavat.